Prezident İlham Əliyev Ekologiya və Təbii Sərvətlər Nazirliyi işçilərinin təltif edilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 20 illiyi münasibəti ilə Azərbaycanda ətraf mühitin və təbii sərvətlərin qorunmasında xidmətlərinə görə Firdovsi Əliyev 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə, bir qrup şəxs isə tərəqqi və dövlət qulluğunda fərqlənməyə görə medalları ilə təltif edilib.